Başlayaq Azərbaycan Respublikasının konstitusiyasından. Zümrüd maddə 1. Hakimiyyətin verilməsi. Maddə 3. Ümumxalq səsverməsi referendum yolu ilə həll edilən məsələ. Maddə 6. Hakimiyyətin mənimsənməsi, yol verilməməsi. Afərin. Maddə 9. Silahlı qüvvələr. Maddə 11. Ərazi. Maddə 12. Dövlətin ali məqsədi. Maddə 17. Ailə və ailə uşaqlar və dövlət. Afərin. Maddə 19. Pul vahidi. 22. Paytaxt. Maddə 25. Bərabərlik hüququ. Maddə 27. Yaşamaq hüququ. Afərin. Sizə maddə 31. Təhsil yaşamaq hüququ. Afərin. Zümrüd. Maddə 36. Tətil hüququ. Aha, afərin. Maddə 37. İstirahət hüququ. İstirahət hüququ. Maddə 42. Təhsil hüququ. Maddə 43. Mənzil hüququ. Maddə 47. Fikir və söz azadlığı. Afərin. Maddə 50. Məlumat azadlığı. Maddə 55. Dövlətin siyasi və məqsədə iştirak. Dövləti idarə olunmasında iştirak. Afərin. 57. Müraciət etmək hüququ. 61. Hüququ yazmaq. Afərin. Zümrüdə 63. Afərin. 78. Ətraf mühitin qorunması. Aha, 80. Məsuliyyət. Afərin. 83. Azərbaycan Respublikası Milli Məclisi deputatlar seçkilərinin əsasları. Afərin. Maddə 88. Azərbaycan Respublikası Milli Məclisinin sessiyaları. Sessiyaları. Afərin. 93. Azərbaycan Respublikası Milli Məclisinin aktları. Afərin. Zümrüd, Atatürkün Türk qapısı adlandırdığı ərazi haraydı? Naxçıvan. Naxçıvan. Aha. Kürt çayının sol sahilində yerləşən böyük düzənliyin adı eyni adlı şəhərimizlə eynidir. Şirvan. Aha. Lüksemburq kəndi hansı rayon arasında yerləşir? Samox. Namələr mövzusu. Zümrüd, Mirzə Ələkbər Sabirin şeirlər toplusu bu ad altında çap olunmuşdur. Afərin. Füzulinin bu əsərinin ikinci adı Nişançı Paşaya məktusu. Şikayətnamə. Nizami Gəncəvinin İskəndərnamə poeması iki hissəyə bölünür. Hansılardı? İqbalnamə. Fəzlullah Nəyiminin son əsəri necə adlanırdı? Vəsiyyətnamə. İsmail bəy Qutqaşınlının avtobioqrafik səciyyəli əsəri necə adlanır? Səfərnamə. Stendalın fikrincə bunun çevikliyi gözəlliyə əvəz edə bilər. Ağıl. Fars atalar sözünə görə bu adam işi iki dəfə görür. Tələsən. Ölüm var ki, həyat qədər dəyərli, həyat var ki, ölümdən də zəhərli sözlərini mərif et. Hüseyin Cavid, hündürdən cavab verək. Madagaskar atalar sözünə görə ehtiyatsız birinci xəstə ikincidən tez ölər. Birinci cavan, ikinci qoca. Şillerin fikrincə iş həyatının tələbi də müdriklik onun məktəbidir. Həm də mövzusu. Bu həm ədəbiyyatda epik janr, həm də lingvistikada dil qrupunun adıdır. Roman. Bu həm İspan futbol klubu, həm də Braziliya klubu. Real. Afərin. Bu həm Roma mifologiyasında məhəbbət ilahəsi, həm də Asiyanın şərqində çay adıdır. Amur. O həm yazıcı Arthur Miller'in, həm də George DiMaggio'nun həyat yoldaşı olmuşdur. Marilyn Monroe. Rəqəmlər və oyunlar mövzusu. Yalnız bu iki rəqəmin adındakı hecalanan sayı öz nominalı ilə üst-üstə düşür. 1-2. Domino daşları içində çəkisinə görə ən yüngül olanı. 6 qoşaq. Futbol oyununun gedişi zamanı meydançada ən az bu qədər iştirakçı olmalı. 14. Afərin. Latın hərflərindən məhz bu hərf 500 rəqəmini göstərir. D. Ruslarda bu hərflə başlayan bütün sözlər başqa dillərdən gəlmə sözlər. F. Afərin. Ən kiçik ölçüyə malik olan S. Üçün geyim S. Azərbaycan rayonları.
Bu Azərbaycan rayonunun adının iki mənası var. Qamışlı yer və lövbər salınan yer. Lənkəran, aferin. Həzrəti İmam Əli ilə bağlı olan Dürdül Ocağı ziyarətgahı bu Azərbaycan rayonu ərazisində yerləşir. Cəbrayıl. 1957-ci ilə kimi Pirçivan adlanan Azərbaycan rayonu. Bu rayonun adının mənası macarca süvari qoşun növü deməkdir. Şəhər ərazisində keçmişdə saxlanan süvari polkun adından götürülüb. Qusar. Bu maraqlıdır mövzusu. Saat əqrəbi istiqamətində hərəkət edən yeganə planet. Venera. İlk gözəli müsabiqəsi bu Avropa ölkəsində keçirilir. Belçikada. Kürün Xəzərə tökülən qolu belə adlanır. Alkoşa. Bombalar və güllələr haqqında elm. Balistika. Dünya dövlətləri. Mərkəzi Avropada yerləşən bu dövlətin adının mənası Svayzari, yəni südlü inək mənasını verir. İsveçrə. Bu Avropa dövlətinin Normandiyalı dəniz qulduru Nad Odfarir adalarına gedərkən şiddətli külək təsirindən aşkara çıxmışdı. O qarla örtülmüş bu adanı qarlı ölkə adlandırmış. İslandiya. Paytaxtı Yaunde olan bu Afrika ölkəsini Portuqaliya dənizçisi Segeira aşkar edərək dəniz xərçəngi. Bu xalq öz ölkəsini Chalson, yəni Sübmehi adlandırırdılar. Həm də Kareya adlandırılmışdır. Kamerun. Kalum sonuncu səfərində bu Amerika ölkəsini zəngin sahil adlandırmışdır. Costa Rica. Heyvan ki, heyvan mövzusu. Avstraliyanın cənub sahilində yerləşən ada. Çengur adası. Bu qitanın adının mənası böyük ay bürcünün əksinə deməkdir. Antarktida. Timsalı çay mənasını verən Mali dövlətinin paytaxtı bu şəhərdir. Bamako. Louis Domenin 1962-ci ildə Adolf Hitlerin həyatı haqqında çəkdiyi və Oscara layiq görülmüş filmi belə adlanır. Qara Türkü. Zümrüt, 11-in kvadratı. 121. 18-in kvadratı. 324. 17-in kvadratı. 289. 19-un kvadratı. 361. 13-ün kvadratı. 169. 15-in kvadratı. 225. 16-nın kvadratı. 256. Yaxşı, 21-in kvadratı. 441. 24-ün kvadratı. 576. Aferin. 22-nin kvadratı. 484. 25-in kvadratı. 625. Yaxşı. 23-ün kvadratı. 529. Aferin. 42-nin kvadratı. 1764. Aferin. 32-nin kvadratı. 1024. Yaxşı, Zümrüdü 45-ın kvadratı. 45-ın kvadratı. 2025. Aferin sənə. 78 vurulsun 99. 7722. Zümrüdü 45 vurulsun 99. 4455. Aferin. Elgün. 56 vurulsun 99. 5544. Aferin. 78 vurulsun 99. 7722. Aferin. 786 vurulsun 999. 785.213. 214. Bir də deyək. 785.214. Aferin. 789 vurulsun 999. 788.211. Aferin. 563 vurulsun 999. 562.437. Aferin. 428 vurulsun 999. 427.572. Bir də deyək. 427.572. 72, aferin. 5 üstə gəl 4 üstə gəl 3 üstə gəl 6 üstə gəl 8 üstə gəl 9 üstə gəl 7 üstə gəl 4 üstə gəl 5 üstə gəl 6 çıx 14. Qırx üç. Qırx üç, aferin Zümrüd.
7, üstə gəl 7, üstə gəl 8, üstə gəl 7, üstə gəl 6, üstə gəl 5, üstə gəl 3, üstə gəl 5, üstə gəl 6, çıx. 13. 41. 41, afərin. 2-də 2 rəqəmlərə. 56, üstə gəl 23, üstə gəl 78, üstə gəl 45, üstə gəl 13, çıx 12. Cavab? 203. 48, üstə gəl 71, üstə gəl 52, üstə gəl 31, üstə gəl 45, çıx 26. 221. Zümrüt cavab verəcək. 12, üstə gəl 23, üstə gəl 45, üstə gəl 75, üstə gəl 32, çıx 16. 171. Afərin Zümrüt. 45, üstə gəl 89, üstə gəl 75, üstə gəl 56, üstə gəl 12, üstə gəl 69, çıx 23. 323. Afərin. 5, üstə gəl 6, üstə gəl 4, üstə gəl 8, üstə gəl 7, üstə gəl 8, üstə gəl 9, üstə gəl 6, üstə gəl 5, çıx 16. Zümrüt. 42. 42. Afərin. Əmi, ay əmi, bu yerlər nədən ötürü deşirdilər? Buranı patlatacaq. Patlatacaqsın. Bəli. Hə, oğul. Sabah sana aldım tamamda. Bu gördüyün qayadan bir əsər də qalacaq. Ata, olur mədə qalın baxın. Yox, oğlum, olmaz. Bu çox qorxulu, dəhşətli partlayış olacaq. Bu hansı filmdən idi? Öcəy ana. Öcəy ana, afərin. Dönmək necə? Bilirsən mi? Dayan, dayan, orada bir alma da vardı. Mən onu dişlədim, Mətanət bacı, Mətanət bacı. Sən ki, yaxşı bilirsən danışlar. Yoxsa o məni daşa döndərmək istəyir, mən qorxuram. Uşaqlar, bu hansı filmdən idi? Bir qalanın sirri. Bir qalanın sirri, afərin. Mahnısıdır. Öcəy ana. Uşaqlar, bu hansı filmləndir? Gəlmişəm, gəlmişəm, gəlmişəm. Bəlkə bu yuxudur. Yox, yox. Işığı da, səsi də adi fotoelement verir. Sovet ordusu döyüşçüsünün böyük vətən müharibəsi dövründəki paltarı və silahı. Uşaqlar, burada Zərifə ilə Rəşid hara getmişdi? Gələcəyə yoxsa keçmişə? Gələcəyə. Gələcəyə. Orada xanı harda gördülər? Muzeydə.